Sumqayıt şəhərində bacısını öldürməyə cəhd etməkdə ittiham olunan Qifayət Nurməmmədovanın cinayət işi üzrə iqtidaı istintaq başa çatıb. Ölkə az xəbər verir ki, cinayət işi baxılması üçün Sumqayıt Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İş araşdırması üçün hakim Fəhmin Hümbətdovun icraatına verilib. İş üzrə məhkəmə hazırlıq iclası Noyabrın 17-də təyin olunub. Təlma görə Sumqayıt şəhər sakini 62 yaşlı Qifayət Nurməmmədova ilə 48 yaşlı bacısı Aygün Nurməmmədova arasında ailə daxili münaqişə yaranıb. Münaqişə qanlı nəticələnib. Qifayət Nurməmmədova bacısının başından bıçaqlayıb. Aygün Nurməmmədova ağır xəsarətlə xəstəxanaya yerləşdirilib. Ona vaxtında tibbi yardım göstərildiyi üçün həyatını xilas etmək mümkün olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri zamanı kifayət nurməmmədova saxlanılıb. İstintaq orqanı tərəfindən onun barəsində Cinayət Məcəlləsinin 29.120.2 dördüncü xüsusi amansızlıq adam öldürmə maddəsi ilə ittiham elan edilib.